Erikli kəndi deyil. Möhtəşəm bir mənzərə var, çox gözəl bir yerdədir. Həqiqətən cənnətdir, cənnət misaldır. Meşələrin gözəlliyi, ki verirsiniz, Allah Taala necə xəlq eləyib buranı. Bax, cənnət, cənnətə timsal deyəndə, yəqin ki, bizə belə yerləri misal çəkir. Ki, bax, cənnəti bizə belə vəsf edir ki, cənnət belə gözəldir, möhtəşəm, möhtəşəm. Səhərdən gəlsin ki, birini saat 6-da. O deyə əriklə çıxı burada. Gördü. Qabaq daşların yanına gəlir. Deməli, kəndi sakini Mehdi Quludoğlu deyir ki, səhər-səhər çıxırsan ki, bax, əliklər bu gördüyünüz daşın üstündə oynaşırlar. Saat 5-də gəlir. Bu meşə bir dərin meşədir. Deməli, Görkəm düzdür, Araxşın düzüdür. Araxşın düzüdür, bu Görkəm düzü deyir. Araxşın düzüdür, möhtəşəm bir yer. Möhtəşəm bir yer. Biraz bunun... Aha. Bu mənzəriyə fikir verin. Deyil, o da muncuqlu. Sənə həmd olsun, yarəb. Muncuqlu qabaq deyilə mi? Yox, açıqlı muncuqlu. Muncuqlu, buradan bir əyli meşəsə. Da elə deyil. Yox, yox, yox. Bu şeydir, nədir? Keşiş dağının. Keşiş dağının. Keşiş dağının. Minəlin meşəsi... Qabaqdır. Deyil, o deyil oradır. Yox, şeydir, kütajın keçəmi sürdüm. Deyil, qardaşım, görkən yerdir. Hava tumanlı. Kuşam da üzürü hesab edin. Hava tumanlı. Mirəylin meşəsidir. Bak biz gəlib zavoddan oradan keçib. Bak, muncuqlunun, bak orada firma var. Mən bu firma ilə qalmışam, bak meşənin ağzından. Buradan çıxıb dəriyə keçmişəm, deməli, zağaltı, sonra keçmişəm. Qorçu. Qorçu, oğul dərə çıxmışam, Ağduzlar. Yox, görkəndə qabaq təpədir. Abi, görkəndə qabaq təpədir. Stansiya orada. Stansiya orada. Möhtəşəm bir mənzərə, möhtəşəm. Bir dənə şərəfsizlərin, bir dənə çəkilişlərin Facebookda, nə bilim, adına klasikdə görəndə acgöz-acgöz baxırdı ki, Allah, bunu haradan çəkiblər. İndi qoy, onlar da baxsınlar, yansınlar şərəfsiz ki, görsünlər nələr var, nələrimizi almışıq onlardan şərəfsizlər. Alancı, şeylə qoymuşlar, Allah da şərəfsizlər. Baba görsün, baba el, oba hamısı artıq kəndə toplaşır. Ki, verir, baba, baba, bu hamısı ərikli zamatıdır, bax. Ərikli zamatıdır, deyə. Bu kişi də bu kəndin, bax, Mehdi kişi də buranın sakinidir. Ərikli də. Ərikli də bu kişinin oğludur.